Ceyhun Məmmədov, Bəli. mən sizin ölümdən sonraki Həyat adlı kitabınızı oxudum. Çox bəyəndim. Belə gözəl əsərlər yazdığınıza görə sizə təşəkkür edirəm. Hoşunuza geldiği için minnettarım. Düşünürüm ki yazısının aynı eseri evladı etmemiş şey. Ben çok şadım ki yeganı oxucumla görüşdüm. Dürüst davransam, mən çəkilişə bir neçə kitab istəmişdim. Arasında sizin kitabınızı da göndərdilər. Açdım, bir iki səhifəsini varaqladım, kitab məni içinə çəkdi. Anladım. İnciməyin sözümdən müəllim. Bütün xalq bilir ki, siz nə qədər böyük yazıcısınız. Amma təəssüf ki, dövr o dövr deyil. İnsanların da kitaba əvvəlki qədər marağı yox. Deməli kitablar lazımsız ne? Eşlerini sevmiş. Bir dəqiqə olar sizə. Allah şəkil çəkdirək. Mənim də Əlbəttə olar. Müəllim, əgər etiraz eləmirsinizsə, o xanımlarla çəkə bilərsiniz. əlbəttə. Gəlin. Buyurun. Çox sağ olun. Təşəkkür edirik. Sağ ol. Sağ ol. Müəllim, hansı tərəfə gedirsiniz? Nəşriyyat o. Elə isə mən sizi aparım düşürdüm. Sen kimsən? Video blogger. İnternet üzərindən videolar çəkib paylaşıram. Ne video var? Sizin üçün maraqlı olmaz, əsasən gənclər üçündür. Məsələn. Problem də bu məsələmdədir. Sözümə görə bağışlayın müəllim. Amma çəkdiklərim bayağı şeylərdir. Əvvəlləri daha yaxşı şeylər çəkirdim, daha nümunəvi, daha tərbiyəli. Sonradan isə baxış yığa bilmədim, mən də məcbur açıq saçıqlığı təbliğ eləməyə başladım. Ondan sonra yaxşı pullar qazandım. Maşınım oldu, sürücüm oldu. Sözümdən küsməyim müəllim, əgər yazdığınız əsərlərdə fəlsəfi fikirlərin yerində bir-iki erotik cümlələr yazsaydınız, indi sizin də pulunuz, malınız, şanınız, şöhrətiniz var idi. Qınamayın mənim müəllim. Cəmiyyət bizdən bunu istəyir. Cəmiyyət də nə istəyirsə vermək lazımdır. Onlar da sən istədiyini sənə verəcəyik. Bəlkə səhv deyirəm. Qabağı saxla zülmət olmasın, çatdım. Fulana verin. Faris. Oğlum. Bu yaxında mənim pulum olacaq. Gəlib bütün borclarımı ödəyəcəm. Cehennemin oğlum re. Senden isya, ondan isya. Biz baktık ki, olsa böyle marketler bizim belimize kırıptı. Da bunu da isya versem, bence birazdan orada işte işleyeceğiz. Olmur axı. Faris. Mən neçə illərdir ki, səndən o verilirəm. Çox verən vaxtlarım da olub. İndi neyniyim? Sənin də olan budur da. Köhnə bir borcu ver, sonra gəl təzəsini götür də. Qaça qaçdı. Fikir qarışdı. Yaxşı. Onda bir banka süt ver. Ne oğlum benim yaksız.